Moskvadan ən son xəbərlərlə Real Televiziyasının Rusiya bürosu efirdədir. Ölkədə silahlı qiyamla bağlı açılmış cinayət işinə xitam verildi. Bu barədə Rusiya Federal Təhlükəsizlik Xidmətinin İctimaiyyətlə Əlaqələr Mərkəzi məlumat yaydı. Stat, hərbi qiyamla bağlı cinayət işinə 27 iyunda xitam verildi. Kremlin mətbuat xidmətinin rəhbəri Dmitri Peskov da hərbi qiyam zamanı danışıqlar prosesində əldə olunan razılaşmalardan danışdı. O qeyd etdi ki, hadisələrin ən pis inkişafının qarşısını almaq üçün verilən sözlər, razılaşmalar həyata keçirilir. Wagner özəl hərbi şirkətinin ağır hərbi texnikaları Rusiya Müdafiə Nazirliyinə təhvil veriləcək. Bu barədə isə Rusiya Müdafiə Nazirliyi məlumat yaydı. Qeyd olundu ki, Wagner qruplaşmasında olan ağır hərbi texnikanın Rusiya Federasiya Silahlı Qüvvələrinin fəaliyyətdə olan bölmələrinə təhvil verilməsi üçün hazırlıq işləri aparılır. Nəzərinizə çatdırım ki, Rusiya Federasiyasının prezidenti Vladimir Putin dünən axşam saatlarında hərbi qiyama cəhdlə bağlı hüquq mühafizə orqanlarının rəhbərlərinin iştirakı ilə iclas keçirdi və güc strukturlarının rəhbərlərinə həftə sonu baş verən vəziyyəti təhlil etməyi təklif etdi. Bundan sonra xalqa müraciətlə ölkə prezidenti göstərilən anlayışa və birliyə görə Rusiyalılara təşəkkür etdi. Rusiya prezidenti Vladimir Putin nitqində həmçinin Wagner döyüşçülərinə 3 təkliflə də müraciət etdi. O, Wagner döyüşçülərini ya Müdafiə Nazirliyi ilə müqavilə bağlamağı, ya evə qayıtmağı, ya da Belarusa getməyi təklif etdi. Qeyd edim ki, Rusiyada silahlı qiyama cəhd fonunda Belarus ordusunun tam döyüş hazırlığına gətirildiyi məlum olub. Bu barədə isə Belarus prezidenti Aleksandr Lukaşenko bugün general rütbələrinin təqdimatı mərasimində çıxışında bildirdi. O qeyd etdi ki, Rusiyada baş verən hadisələr fonunda ordunun tam döyüş hazırlığına gətirilməsi barədə göstəriş verib. Həmçinin nəzərinizə çatdırmaq istərdim ki, Rusiya prezidenti Vladimir Putin xalqa müraciəti zamanı Belarus lideri Aleksandr Lukaşenkoya qiyamın nizamlamasına verdiyi töhfəyə görə də təşəkkürünü bildirdi. Rusiya Müdafiə Nazirliyindən də açıqlamalar var. Rusiyanın Ukraynada başlatdığı hərbi əməliyyatlar zamanı son 24 saat ərzində Ukraynanın silah anbarlarına dəniz əsaslı yüksək dəqiqlikli raketlərdən zərbələr endirildiyi bildirildi. Nəzərə çatdırıldı ki, bütün hədəflər məhv edilib. Rusiya Müdafiə Nazirliyindən verilən məlumatda həmçinin qeyd olundu ki, son sutka ərzində Ukraynanın diversiya kəşfiyyat qruplarının bütün istiqamətlərdə əks hücumlarının qarşısı alınıb. Nəticədə qarşı tərəf çoxlu sayda canlı qüvvəsini və hərbi texnikasını itirib. Rusiya ilə Ukrayna arasında sülh danışıqlarından isə Vladimir Putinin sözçüsü Dmitri Peskov danışdı. O bildirdi ki, hazırda Ukrayna ilə danışıqlar üçün heç bir ilkin şərt yoxdur. Bu sahədə çatdırmaq istədiklərim bu qədər. Realda qalın.